Salam hər kəsə, mən Xəyalı Əsədov, yeni bir video ilə sizin qarşınızdayım. Çoxdan da incələmə videosu çəkmirdim, bəyək istəyirmiş kanalımda belə bir dəyişdi edin. Şəhərdə çox az sayda olan tam web haşıb çəkilisilər. Avtomobil tarixçəsi barəsində sizə biraz danışım. 1992-ci ildən 2009-cu ilə kimi istehsal olunmağa başladı bu Hummer. Ancaq 92-ci ilə qədər hərbi avtomobil olaraq fəaliyyət göstərib. 92-ci ildən sonra General Motors Hummer şirkətindən müqabilə bağlayıb, sonra fikirləşiblər ki, yerli əhali üçün də bir avtomobil istehsal eləsinlər. İlk öncə H1-dən başladı. H1 yer tutumu böyük olduğu üçün gördülər ki, nə şəhər daxil, nə də şəhər xarici avtomobil bizə əl vermir. Daha sonra H2-ni istehsal etdilər. H2-də həmçinin eyni problemlər yaşandı. Bir müddət sürüldü, yenə də avtomobilin yer tutumu, qabariti böyük olduğuna görə H3-ü istehsal etməyə başladılar. Ən optimal variant olaraq da elə H3 belə daha çox bəyənilən avtomobillər, daha çox bəyənilən Hummer modeli oldu. Hummer H3-ün özünə xas xüsusiyyətləri var, özünə xas görünüşü var və digərlərindən fərqli olaraq həm yer tutumu balacadır, ancaq görünüş yenə də zəhmlidir. Bundan əlavə onu deyə bilərəm ki, mühərrik həcmi nisbətən azdır. H2-də var 6 motor, 6-2 motor, ancaq bu avtomobildə ən böyük motor 5-3 gəlir, ən yüksək həcmli motor. Bu hal-hazırda gördüyünüz 3-7 atmosferi mühərrikdir, 245 at gücüdür. 3-5 mühərrikləri də var, ancaq eşitdiyimə görə, avtomobilin sahibinin dediyinə görə ən məsləhətli mühərrik elə 3-7 mühərrikdir. Ortalama stabil 3-7 məncə daha əlverişli olur. Nə 5-3 məsləhət olacaq, həm benzin baxımından burada söhbət gedir, nə də 3-5 kuzanı dartmaq baxımından. Ancaq avtomobili özüm, şəxsən özüm sürüb yoxlamışam, avtomobilin çəkimi də çox gözəldir. Bir də digər avtomobillərdən fərqli olaraq bu avtomobil 4 pilləlidir. 4 irəli, 1 geri. Karobkadan söhbət gedir və şəhərçi sərfiyyatda həqiqətən çox azdır. İndi deyəcək, ay Hummer-di, özündən zapravka daşımalısan, o söhbət yoxdur bu avtomobildə. Şəhərçi maksimum 15, maksimum 16 litr benzin sərfiyyatı işlədir. Bundan əlavə avtomobilin xarici görünüşünə biraz sizə söhbət edir. Avtomobil görünüşündə ilk baxışda sizə çox zəhmli və çox qabaritli görünə bilər. Ancaq əsas hissələrinə gəlsək, avtomobilə çoxlu bəzək işləri var. Hansı ki, bax, krolon üst hissəsi burada bəzək kimi əlavə olunur. Bu da avtomobilin daha belə böyük və iri miqyaslı görünməyi üçündür. Baxın, burada hamısı kapron işləmədir. Ancaq kapronun üst hissəsində öcə başlayır dəmir işləmələr. Hansı ki, avtomobilin qoruyucusu bu hissədir. Yəni, bu hissədə qoruyucu kimi nəzərdə tutulmur. Bundan əlavə nə deyə bilərim sizə? Radiator barmağı kapron işləmədir. Ancaq burada bizim qoruyucumuz var. Bu da Hummer-ə xas bir şeydir. H2-lərdə Hummer yazısı burada olur. Bir də yeganə marka deyərdim ki, yeganə yox, yəni nadir markalardan biri ki, öz loqosu yoxdur. Promoy adı yazılır avtomobilin. Bundan əlavə H2-lərdə burada gəlir Hummer yazısı, ancaq H3-lərdə baxın, buradadır. Avtomobilin duman əleyhinə farası var. Xarici görünüşünə, yəni danışası çox bir şey var, ancaq bunları danışmaya ehtiyac yoxdur. Çünki siz artıq bunların hər birini siz görürsünüz. Hansı ki, bu işləmələr də Hummer və yaxud da Brandt bir sıra avtomobillərdə gəlir. Avtomobilin ön görünüşündə 2 ədəd qoşqu yerimiz var, özünə xas disklərdir. Bu da öz loqosundan birlikdə gəlir. İstəsəz, istəklərə uyğun, yəni disklərini də dəyişə bilərsiniz. Ön görünüşündə məncə bu qədər. Kapotun hissəsində də danışsaq, avtomobilə xüsusi bir rəng qatır dizaynında. Həqiqətən də hərbi avtomobil olduğunu və yaxud da sırf bu məqsədlə istehsal olduğunu harda hiss elətdirir. Belə xarici görünüşdən baxırsan ki, hər şey okeydir, görünüş əla. Şəhərə də çıxmaq olar, gedir saat 12-dən Malakanda da gəzmək olar. Onda bir dənə bu şüşəsilənləri çox prostoy versiyada, prostoy variantda istehsal edirlər. Lüku var, standart avtomobillərin lükundan genişdir, böyükdür. Tam panoramik deyil, ancaq panorama lük kimi görünüş var avtomobil salonunda. Yan gözləri krom işləmədir, burada belə ayaqlarımız var və videoya maraq qatmaq üçün deyə bilərəm ki, yaxından götür, 9 barmaq. Ancaq arxı tərəfindən də ölçək, onda səbəbini sizə deyəcəm, niyə fərqlidir. 10 barmaq. Normalda zavod buraxılışı Hummer-də ön tərəfdə, arxa hissədə 10 barmaq ölçüsündə bizim
bu yerli ölçü istehsalından deyək, 10 barmaq olur. Sadəcə bu avtomobil niyə 9 barmaqdır? Konteyneri avtomobili yükləyəndə üst hissəsi dəyməsin deyə avtomobili bir balaza ön hissəsini aşağı buraxlar. Ancaq hissələri nəzərdən istədiyin qədər qaldıra da bilərsən, qardaş, peridok verib də sürə bilərsən, pasatka verib də sürə bilərsən. İndi hər kəsin öz zövqü var. Avtomobil xarici yönü 2 ədəd belə zaman buraxışı bu bagajını xam edəcək. Əlbəttə ki, söhbət xammerdən gedirsə bunların hər biri olmalıdır. Yəni bu standartdan kənar bir şey deyil, zavodun öz hesab elədiyi bir şeydir. Avtomobil xarici yönüşdən bu qədər, mühərrikxanadan belə sizə danışıq. Deməli, əbu sağda, solda. İki ədəd amortizator kapot saxlayan siz görürsünüz. 3 yetim mühərrikdir, tam atmosferik mühərrikdir və 245 at gücündədir. Sıfırdan yüzlənməsi yoxlanmışıq 10 saniyədir tam olaraq. Yəni bir çoxlarda deyil, ayxan verə alırsan, həm səkmir, həm benzin sərfiyyatı yox. Bu avtomobil tam əksinədir. Tam yerli əhalin və yaxud da bizləri fikirləşib istehsal edən bu avtomobil. Ancaq 6-2 motor xan bir H2-dən söhbət edirsə, qardaş 35-40-dan aşağı görmüşsən də özüm sürmüşəm, başıma gəlir, hətta yolda da qalmışam. Mühərrikxanada danışıq çox bir şey yoxdur, yəni kreativ bir şey də yoxdur. Nə turbo mühərrikdir, nə də başqa bir şey. Tam prostoy mühərrikdir. Avtomobil nə qədər sadə olsa, bilirsiniz ki, o qədər yaxşıdır. Karobkasından ən çox şikayət gəlir, o da 4 pillə olmağından ilərlidir. Ancaq belə də ki, incitməsən, heç nə eləyəsi deyil. Bağlanma səsini gördüm. Çıx, süp bağlanma. Avtomobil ön görünüşündən, yan görünüşündən bu qədər. Məncə keçək avtomobilin arxa hissəsinə. İlk öncə xarici görünüşündən qabaq, bagaj həcmindən danışmaq istəyirəm. Elə də ki, rahat bir 7-8 nəfər oturub getmək olar. Obşu salon daxil. Yəni, mən hal-hazırda özümü çox rahat hissedirəm. Sizə belə bir şey deyim, bu avtomobillə bir yaşanmış olayım var. Bagajda ştrafnaya girmişəm. Belə, avtomobilin bagaj həcmi çox genişdir. Darvaza. Bax, bax. Bir də onu demək istəyirəm ki, Hammerdə ən böyük problemlərdən biri. Hammerdə yox, bu problem Pajero'da da keçərlidir və yaxud da bir çox SUV-lərdə keçərlidir. Ən böyük problem 5 təkərin 5-də şpor olmalıdır. Normalda 4 təkəri şpor edilir, bunda 5-də şpor edilir. Gəl dənə şporu yaxından çək. Onu deyim ki, sizə arxada da bir ədə qoşqu yerimiz var. Amerika istehsalı olduğu üçün, Amerika avtomobili olduğu üçün növrə əlbəttə ki, kvadrat gəlməlidir. Çünki elə də olmalıdır Amerika növrələ. Hal-hazırda avtomobilin sahibinin dediyinə görə, Azərbaycanda qeydiyyatda cəmi 100 ədəd Hammer var, hansı ki, birində hal-hazırda biz çəkirik. YouTube-da da baxmışam, məncə bu avtomobilin tam ətraflı incələməsini, nəinki ətraflı, ümumiyyətcə incələməsini ilk mən etmişəm. Bundan əlavə onu deyə bilərəm ki, bax, bu şüşəsilərini yenə bəyənmirəm. Avtomobil hər şeyi gözəl. Salon daxili, salon dizaynı olsun, avtomobil salonda, o rulun arxasında əyləşəndə o hissiyatı olsun, hər şey super. Ancaq bunu məncə sadə qoymasaydılar, daha da avtomobil görünüşlü olardı. Əl tutacağına qədər nikel işləməli. Stoplar LED deyil, elə prostoy faradır hamısı. Burada kapron işləmələrdir. Bir də ki, yəni bunu sürürsənsə, müəyyən şeylər var ki, onlara diqqət yetirməlisən, avtomobilin xarici görünüşündən söhbət gedir. Birincisi şporudur. İkincisi də ki, qardaş, bu kapronlara məncə 2 ildən bir, 3 ildən bir öz qulluğunu eləməlisən. Çünki hal-hazırda görürüz ki, yavaş-yavaş bozara-bozara gedir. Bu da əlbəttə ki, moykaların problemidir. Çünki oradakı olanın keyfiyyətsiz dərmanların nəticəsindən əmələ gəlir bu. Avtomobilin xarici görünüşünə məncə danışması başqa bir şey qalmadı. Keçək avtomobilimizin salonuna. Qardaş, avtomobilin salonuna əyləşdik. H3-ün öz sadə açarını siz görə bilirsiniz. Hansı ki, üzərində də H3 yazılıb. Yəni, avtomobillər də boş yer görürlər, H3-ü cüplayıblar da. Bax, rulda olsun, arxada olsun, qabaqda olsun. Bir sözlə, avtomobil haqqında məlumat verməmişdən öncə onu sizə deyə bilərəm ki, 2009-da dayandı, 2021-də tam elektromobil olaraq istehsal olunmağa başladı. Hansı ki, 0-0 mühərrikində 1000 at gücü çıxardıblar, hətta 3 saniyəyə də 100-ü götürür. İnşallah indi o barədə daha ətraflı danışmağa qismət olar, həmən o Hammerin özündə çəkiliş edərik. Hansı ki, onu da GMC şirkəti alıb, yəni Hammer olaraq istehsal olunmur. Belə, avtomobilin salonu barəsə sizə biraz danışım. Dediyim o lüksü siz görürsünüz, hansı ki, böyüdür. Bunu da bir ən qabağa çəksək, sizə fərqli bir şey göstərəcək. Baxın, Hammer. İndi biz bunu açmalıyıq ki, içəri ışıq vursun.
Ümumiyyum görünüşünde avtomobil sahibi sonradan Android monitor əlavə elətdirib. Buna əlavə onu deyə bilərmiş, zavod buraxılışı dəri salondur. Elektron oturacaqları var. 2007-nin maşındır. Belə baxanda çox da gedib, 195 min cəmi yol gedib. Multirol deyil, bu da ki, hərbi avtomobil olduğuna görə, həm də 2007-nin avtomobildir, heç ehtiyac da yoxdur. Çünki idarə etmə ümumi çox rahat avtomobildir. Yəni görünüş olaraq böyük görünsə də, rul hissəyə əyləşdi, yəni sükana əyləşdi, tam rahat, bütün hər yeri rahat görə bilir. Elə ki, baş ayağının altında da qardaşım, çox da uzatmağa ehtiyac yoxdur. Orta konsuldan danışaq. Dizayn mebeldir, sadə işləmədir, ancaq ki, belə rəng qata bilirlər. Hansı ki, burdan belə kondisionerləri işə salmaq olur. 2 ədəd qoşuq yerimiz var. Bundan əlavə burada belə nikel işləmədir. 2 ədəd stəkan qoymaq üçün yerimiz var. Qol altımız da dəri işləmədir. Yəni, çox da dərinə getmək lazım deyildir. Çünki belə baxanda hər bir şeyi siz görürsünüz. Sürüşmə rejimini görürsünüz. Offroad rejimini siz görürsünüz. Aktivləşdirmək olur oradan. Yəni, avtomobil tam dolu ilinə görə. Tam dolu və çox rahat avtomobildir. Çox da tərifləməyə də ehtiyac yoxdur. Çünki danışsaq, JBL-dir. JBL səs sistemidir. Avtomobil sahibi deyir buradan. Arxa hissəsindən də birazdan sizə danışacağım. Salonda hələ ön tərəfinə baxırıq, fərqli bir şey aktarıram. Sürətlər göstəricimiz əlbəttə ki, 1000-dir. Bu da Amerika avtomobili olduğuna görədir. Bundan əlavə nə deyə bilərəm sizə? Dedikləri bir geri söhbətimlə mən sizə biraz danışım. Əslində bu avtomobil üçün yetərlidir. Çünki maksimum sürət 180-dir. Yəni 5-ci skorsa burada ehtiyac duyulmur, ancaq çəkimi həqiqətən də çox yaxşıdır. Sadəcə korobkasının incə olmaq səbəbi avtomobilin kuzovun ağır olmağının irəli gəlir. O da ki, incitməsən heç bir problem yaratmaz. Ümumi rasodlarından sizə danışaq. Xadavoyda pis deyil. 195 min yol gedilib, indi başlayır avtomobil sahibi Xadavoyunda əl gəzdirməyə. Belə baxırsan ki, hər bir şey Zavasko üstündə gələndir. Yəni Amerika bunu çox qəşəng gəlir. Ən yaralı yeri yenə deyirəm korobkasıdır. O da incitməsəz heç bir problem yaratmayacaq. Bir də digər avtomobillərdən fərqli olaraq V5-dir. 5 silindirdir. Diz məsafəsi normaldır. Ancaq belə hündürlük baxımından bəlkə də mənim boyum biraz arxlamasına uzun olduğuna görə belədir. Arxada da genişliyi pis deyil. Ön tərəfdə olduğu kimidir. Burada 3 nəfərlikdir. Yəni qol altı yoxdur bu avtomobildə. Amma maraqlı belə bir şeyimiz var. Baxın. Burada bir ədəd. Yəni bir nəfər üçün nəzərdə tutulub bu stəkan yeri. Bundan əlavə nə deyə bilərəm sizə? 2 ədəd monitorumuz var. Maraqlı bir şeydir. Çünki burada belə basıb altından disk də çıxır. Oyun, kino, film və ya nə istəsəz baxa bilərsiniz. Əl tutacağımız burada həmişə kimi SUV-lərin bir çoxsunda bu gəlir. Ancaq mənim maraqlı bir siz nə qaldı? Bu əl tutacağı Land Cruiser-də və ya da digər SUV-lərdə ön tərəfdə olur. Ancaq bu avtomobildə tək arxa tərəfdə nəzərdə tutulub. Qapısını örtsək, elə bilirsən ki, yəni tam güvənilir bir avtomobilə əyləşməsən də qorunursan. Çünki pəncərəsi çox balaca olmağı. Əlbəttə ki, bu qabaq tərəfdə də, ön tərəfdə də belədir. İşıqlandırma sistemi normaldır. Qapına çıx işıq düşsün. Belə, ümumi bir dənə sizə bir şey deyim. Gəl yaxından çək, bir dənə obşu salonu götür. Ölmürəm bu görünüş üçün. Qardaş, bax, kvadrat pəncərəsidir. Obşu da belə aşağı, elə bir ki, bardır. Başa düşdün, nə demək istəyirəm? Yəni, mən öz xəyalımda bunu deyirəm. Yoku falan da ki, stabil şeylərdir. Məncə videonu yeşillaşdırmanın vaxtı gəldi, yetərincə məlumatlandınız. Allah bizi H4-dən qorusun qardaş, çünki H4 ən optimal variantı. H4 çıxardır, Tucson buraxı çıxardır, əcətə bəs durur, bəs sinkidir.